Əl-Maidə Süfrə surəsi Mədinədə nazil olmuşdur. 120 ayədir. Bağışlayan, mərhəmətli Allahın adıyla. Ey iman gətirənlər! Əhdlərə sadiq olun. İhramda olarkən, ov sizə qadağan edilməklə, adları çəkiləcək heyvanlar müstəsna olaraq, qalanları sizə halal edildi. Şübhəsiz ki, Allah istədiyini hökm edər. Ey iman gətirənlər! Allahın müəyyən etdiyi mərasimə, hörmətli aya, həcc ayı hesab edilən Zülhiccəyə və ya Rəcəb, Zülqədə, Zülhiccə və Məhərrəm aylarına, Kəbəyə gətirilən qurbanlara, boynuna nişan taxılmış qurbanlıq heyvanlara, həmçinin Rəbbinin lütfünü və razılığını diləyərək Beytül-Hərama üz tutub ziyarətə gələnlərə hörmətsizlik etməyin. İhramdan çıxdığınız zaman istəsəniz ov edin. Vaxtilə sizi Məscid-ül-Hərama daxil olmağa qoymayan cəmaata qarşı bəslədiyiniz kin sizi təcavüzə sövq etməsin. Yaxşılıq etməkdə və pis əməllərdən çəkinməkdə əlbir olun. Günah iş görməkdə və düşmənçilik etməkdə bir-birinizə kömək göstərməyin. Allahdan qorxun. Həqiqətən Allahın əzabı şiddətlidir. Ölü heyvan, qan, donuz əti, Allahdan başqasının adı ilə kəsilmiş, boğulmuş, küt alət və ya silahla vurulmuş, bir yerdən yıxılaraq ölmüş, başqa bir heyvanın buynuzu ilə vurulub gəbərmiş, vəhşi heyvanlar tərəfindən parçalanıb yeyilmiş, dikinə qoyulmuş daşlar, bütlər və ya Kəbənin ətrafındakı bütpərəst qurbangahlar üzərində kəsilmiş heyvanlar və fal oxları ilə pay bölmək sizə haram edildi. Bunlar günahdır. Amma canı çıxmamış kəsdiyiniz heyvanlar müstəsnadır. Bugün kafirlər dininizdən əllərini üzdülər. Onlardan qorxmayın, məndən qorxun. Bugün dininizi sizin üçün tamamladım və sizin üçün din olaraq İslamı bəyənib seçdim. Kim aclıq üzündən naçar qalarsa, çətinliyə düşərsə, günaha meyl etmək niyyətində olmayaraq, zəruri ehtiyacını ödəyəcək qədər bu haram ətlərdən yiyə bilər. Həqiqətən, Allah bağışlayandır, rəhm edəndir. Ya Muhammed, səndən hansı şeylərin halal edildiyini soruşarlar. De, bütün pak nemətlər sizə halal buyurulmuşdur. Allahın sizə öyrətdiyi ov üsulları ilə təlim edib, əhliləşdirdiyiniz yırtıcı heyvanların ov iti, şahin və sairələrinin ovladıqları da sizə halaldır. Onların sizin üçün tutub gətirdiklərindən yeyin və ona görə təlim etdiyiniz heyvan və quşları ov üzərinə göndərdiyiniz, silah işlətdiyiniz və ovu kəsdiyiniz zaman Allahın adını çəkin. Allahdan qorxun. Şübhəsiz ki, Allah tezliklə
haqq hesab çəkəndir. Bugün pak neymətlər sizə halal edilmişdir. Kitab əhlinin yeməkləri sizə, sizin yeməkləriniz isə kitab əhlinə halaldır. Möminlərin, həmçinin sizdən əvvəl kitab verilmiş Yahudilərin və xaçpərəstlərin azad və ismətli qadınları mehirlərini verdiyiniz, namuslu olub zina etmədiyiniz və aşına saxladığınız təqdirdə evlənmək üçün sizə halaldır. İmanı dananın bütün işləri boşa çıxar və o, axirətdə zərər çəkənlərdən olar. Ey iman gətirənlər! Namaza durduğunuz zaman üzünüzü və dirsəklərdən başlayıb əllərinizə qədər yuyun. Yaş əlinizlə başınızı və hər iki topuğa qədər ayaqlarınızı məhs edin. Əgər cünub olmusunuzsa, qüsl edin. Xəstələndiyiniz, səfərdə olduğunuz, ayaq yolundan gəldiyiniz və ya qadınlarla yaxınlıq etdiyiniz zaman su tapmasanız, pak torpaqla təyəmmüm edin. Ondan üzünüzə və əllərinizə sürtün. Allah sizi çətinliyə salmaq istəməz. Lakin o sizi pak, təmiz etmək və sizə olan neymətini tamamlamaq istər ki, bəlkə şükr edəsiniz. Allahın sizə olan neymətini və eşitdik və itaat etdik dediyiniz zaman sizinlə bağladığı əhdi unutmayın. Allahdan qorxun. Şübhə yoxdur ki, Allah ürəklərdə olanları biləndir. Ey iman gətirənlər! Allah qarşısında sabit qədəm və ədalətli şahidlər olun. Hər hansı bir cəmaata qarşı olan kininiz sizi ədalətsizliyə sövq etməsin. Ədalətli olun. Bu təqvaya daha yaxındır. Allahdan qorxun. Allah elədiklərinizdən xəbərdardır. Allah iman gətirib yaxşı işlər görənlərə onları bağışlanma və böyük mükafat gözlədiyini vəd buyurmuşdur. Kafir olub ayələrimizi təkzib edənlər isə cəhənnəmlidirlər. Ey iman gətirənlər! Allahın sizə olan lütfünü xatırlayın ki, bir tayfa sizə əl qaldırmaq niyyətində olduğu zaman Allah onlara maneçilik törətmişdi. Allahdan qorxun. Möminlər yalnız Allaha təvəkkül etsinlər. Allah İsrail oğullarından əhd almışdı. Biz onlardan özlərinə 12 nəzarətçi göndərmişdik. Allah buyurmuşdur, mən sizinleyim. Əgər namaz qılsanız, zəkat versəniz, peyğəmbərlərimə iman gətirib onlara kömək etsəniz, Allah yolunda gözəl bir sədəqə versəniz, əlbəttə günahlarınızın üstünü örtər və sizi ağacları altından çaylar axan cənnətlərə daxil edərəm. Lakin bundan sonra sizdən hər kəs əhdi pozaraq küfr eləyərsə, o artıq doğru yoldan azmış olar. Sonra əhdlərini pozduqları üçün onları lənətlədik və ürəklərini sərtləşdirdik. Onlar Tövratda bəzi başqa ayələrin yerlərini dəyişib təhrif edir və xəbərdar edildikləri şeylərin bir hissəsini unudurlar. Onların az bir qismi müstəsna olmaqla, sən onlardan həmişə xəyanət görəcəksən. Bununla belə, onları bağışla, günahlarından keç. Şübhəsiz ki, Allah
yaxşılıq eləyənləri sevər. Biz xaçpərəstik deyənlərdən də əhd almışdıq. Sonra onlar xəbərdar olunduqları şeylərin bir hissəsini Muhammed Peyğəmbərə iman gətirməyi unutdular. Biz də aralarına qiyamət gününə qədər davam edəcək ədavət və kin saldıq. Allah onlara gördükləri işlər barəsində xəbər verəcəkdir. Ey kitab əhli! Sizə kitabda gizlətdiyiniz şeylərin bir çoxunu bildirən, bir çoxunu da sizə bağışlayıb üstünü vurmayan Peyğəmbərimiz gəldi. Artıq Allah tərəfindən sizə bir nur və açıq aydın bir Qur'an gəldi. Allah öz lütfünə sığınanları Peyğəmbər və Qur'an vasitəsilə əminamanlıq yollarına yönəldər. Onları öz izni ilə zülmətdən nura çıxarar və düz yola istiqamətləndirər. Allah Məryəm oğlu Məsihdir deyənlər şübhəsiz ki, kafir oldular. Onlara de, əgər Allah Məryəm oğlu Məsihi, anasını və yeryüzündə olanların hamısını məhv etmək istəsə, bu işdə kim ona bir şeylə mani ola bilər? Göylərin, yerlərin və onların arasında olan hər bir şeyin ixtiyarı Allahın əlindədir. O istədiyini yaradar. Allah hər şeyə qadirdir. Yahudilər və xaçpərəslər dedilər: biz Allahın oğulları və sevimliləriyik. Onlara de, bəs onda Allah nə üçün günahlarınıza görə sizə əzab verir? Xeyr, siz də onun yaratdığı bir bəşərsiniz. Allah istədiyini bağışlar, istədiyinə əzab verər. Göylərin, yerin və onların arasında olan hər bir şeyin ixtiyarı Allahın əlindədir və axır dönüş də onun hüzurunadır. Ey kitab əhli! Peyğəmbərlərin ardı arası kəsildiyi bir dövrdə bizə nə bir cənnətlə müjdə verən, nə də bir cəhənnəm əzabı ilə qorxudan kimsə gəldi deməməyiniz üçün sizə Peyğəmbərimiz Muhammed gəldi. Artıq sizə müjdə verən və qorxudan şəxs gəlmişdir. Allah hər şeyə qadirdir. Bir zaman Musa öz cəmaatına belə demişdi: ey cəmaatım! Allahın sizə olan neymətini xatırlayın ki, sizdən peyğəmbərlər göndərdi, padşahlar təyin etdi və aləmlərdən heç birinə vermədiyini sizə verdi. Ey cəmaatım! Allahın sizin üçün əzəldən müəyyən etdiyi müqəddəs torpağa daxil olun, geri dönməyin, düşməndən qorxub qaçmayın və ya dininizdən dönməyin, yoxsa zərər çəkmiş halda geri dönərsiniz. Onlar dedilər: ya Musa, orada nəhəng qüvvətli adamlar var. Onlar oradan çıxmayınca biz ora girməyəcəyik. Əgər onlar oradan çıxsalar, biz ora daxil olarıq. Allahdan qorxanlardan Allahın neymət verdiyi 2 nəfər dedi: onların üstünə qəflətən yaşadıkları şəhərin qapısından girin. Əgər qapıdan girsəniz, onlara mütləq qələbə çalarsınız. Əgər möminsinizsə, Allaha təvəkkül edin. İsrail oğulları dedilər: ey Musa, nə qədər ki onlar oradadılar, biz ora girməyəcəyik.
sən və Rəbbin gedib onlarla vuruşun. Biz isə burada oturacağıq. Musa dedi, ey Rəbbim, mənim yalnız özümə və qardaşım Haruna sözüm keçər. Sən bizi bu günahkar və azğın cemaatdan ayır. Allah Musaya buyurdu, artıq o müqəddəs torpaq 40 il müddətinə onlara haram edildi. Onlar olduqları yerdə Tih səhrasında sərgərdən gəzib dolaşacaqlar. O günahkar və azğın cemaatın halına acıma. Ya Muhammed, onlara Adəmin 2 oğlunun əhvalatını olduğu kimi söylə. Onlar qurban gətirdikləri zaman birinin qurbanı qəbul edilmiş, digərininki isə qəbul olunmamışdı. Qurbanı qəbul olunmayan Qabil qardaşı Habilə demişdi, səni mütləq öldürəcəyəm. Habil ona belə cavab vermişdi, Allah yalnız müttəqilərdən qəbul edər. Sən məni öldürməkdən ötürü mənə əl qaldırsan da, mən səni öldürmək üçün sənə əl qaldıran deyiləm. Mən aləmlərin Rəbbi olan Allahdan qorxuram. Mən istəyirəm ki, sən məni öldürməklə, mənim də günahımı öz günahımla birlikdə üstünə götürəsən və beləliklə də cəhənnəm sakinlərindən olasan. Zalimlərin cəzası budur. Nəfsi Qabili qardaşını öldürməyə sövq etdi. Habili öldürdü və bununla da zərər çəkənlərdən oldu. Sonra Allah qardaşının cəsədini necə bastırmağı ona göstərmək üçün yerəşən bir qarğa göndərdi. Qabil dedi, vay halıma, gör nə günə qalmışam. Bu qarğa qədər olub, qardaşımın cəsədini də bastıra bilmərəm. O artıq peşman olmuşdu. Buna görə də İsrail oğullarına Tövratda yazıb hökm etdik ki, hər kəs bir kimsəni öldürməmiş və yeryüzündə fitnə fəsad törətməmiş bir şəxs öldürsə, o bütün insanları öldürmüş kimi olur. Hər kəs belə bir kimsəni ölümdən qurtarsa, o bütün insanları diriltmiş kimi olur. Bizim peyğəmbərlərimiz İsrail oğullarına açıq möcüzələrlə gəlmişdilər. Bu möcüzələrdən sonra da onların bir çoxu yer üzündə küfr, qətl və cinayət etməklə həddi aşdılar. Allaha və peyğəmbərinə qarşı vuruşanların, yer üzündə fitnə fəsad salmağa çalışanların cəzası ancaq öldürülmək, çarmıxa çəkilmək, ya da sağ əlləri ilə sol ayaqlarının kəsilməsi, yaxud da yaşadıkları yerdən sürgün olunmalarıdır. Bu cəza onlar üçün dünyada bir rüsvayçılıqdır. Ahirətdə isə onları böyük bir əzab gözləyir. Sizin əlinizə keçməmişdən əvvəl tövbə edənlər müstəsnadır. Bilin ki, Allah bağışlayandır, rəhm edəndir. Ey iman gətirənlər! Allahdan qorxun, onun rəhmətinə və lütfüne qovuşmaq üçün vəsilə axtarın. Allah yolunda cihad edin ki, nicat tapasız. Əgər yer üzündə olanların hamısı, üstəlik bir o qədər kafirlərin əlində olsaydı və onlar bunu qiyamət gününün əzabından qurtarmaq üçün fidyə versəydilər, yenə də onlardan fidyə qəbul olunmazdı.
onları şiddətli bir əzab gözləyir. Onlar atəşdən çıxmaq istədilər, lakin heç cür oradan çıxa bilməzlər. Onlar əbədi əzaba düşər olanlardır. Oğru kişi ilə oğru qadının gördükləri işin əvəzi kimi Allahdan cəza olaraq əllərini kəsin. Allah yenilməz qüvvət, hikmət sahibidir. Lakin hər kəs gördüyü haqsız işdən sonra tövbə edib özünü düzəltsə, Allah onun tövbəsini qəbul edər. Həqiqətən Allah bağışlayandır, rəhm edəndir. Ey insan, məgər bilmirsən ki, göylərin və yerin hökmü Allaha məxsusdur? O istədiyinə əzab verər, istədiyini bağışlar. Allah hər şeyə qadirdir. Ya Peyğəmbər, ürəklərində inanmadıqları halda dildə inandıq deyən münafiqlərin, Yahudilərdən yalana qulaq asanların, sənin huzuruna gəlməyən başqa bir cəmaata qulaq asanların, onlara cəsusluq edənlərin küfr içində vurnuxanları səni kədərləndirməsin. Onlar Tövratdakı sözlərin yerini sonradan dəyişib təhrif edir və deyirlər: əgər sizə bu təhrif olunmuş dini hökm verilsə, onu qəbul edin. Əgər verilməsə, ondan qaçın. Allahın fitnəyə düşməsini istədiyi şəxs üçün Allaha qarşı sənin əlindən heç bir şey gəlməz. Onlar elə kəslərdir ki, Allah onların ürəklərini təmizləmək istəməmişdir. Onları dünyada rüsvayçılıq, axirətdə isə böyük bir əzab gözləyir. Onlar yalana qulaq asanlar və haram yiyənlərdir. Əgər yanına gəlsələr, aralarında hökm et və ya onlardan üz çevir. Əgər onlardan üz döndərsən, sənə heç bir zərər verə bilməzlər. Əgər aralarında hökm etsən, ədalətlə hökm et. Allah ədalət sahiblərini sevər. İçərisində Allahın hökmü olan Tövrat əllərində ola-ola səni nə üzlə hakim təyin edir, sonra da sənin Tövrata müvafiq verdiyin hökmdən üz çevirirlər. Onlar iman gətirmiş kimsələr deyildilər. Şübhəsiz ki, Tövratı biz nazil etdik. Onda haqq yol və nur vardır. Allaha təslim olan peyğəmbərlər, Yahudilər arasında onunla, din alimləri və fəqihlər isə kitabdan qorunub saxlanılanlarla hökm edərdilər. Peyğəmbərlər, din alimləri və fəqihlər Tövratın ilahi bir kitab olmasına şahiddirlər. Ey Yəhudi alimləri və rəisləri, insanlardan qorxmayın, məndən qorxun. Mənim ayələrimi ucuz qiymətə satmayın. Allahın nazil etdiyi kitab və şəriəti ilə hökm etməyənlər əlbəttə kafirdirlər. Biz Tövratda İsrail oğullarına yazıb hökm etdik ki, canın qisası can, gözün qisası göz, burnunki burun, qulağınki qulaq, dişinki diş və yaralarınki yaralardır. Lakin hər kəs qisası bağışlasa, bu onun üçün bir kəffarədir. Allah onun günahlarının üstünü örtüb bağışlar. Haqq sahibi haqqından vaz keçib onu tələb etməsə, Allah da cinayətkarı cəzalandırmaz. Allahın nazil etdiyi kitab və şəriət ilə hökm etməyənlər əlbəttə zalimdirlər. Onların ardınca Məryəm oğlu İsa'nı özündən qabaqki Tövratı təsdiq edən kimi göndərdik. Ona içində haqq yol
və nur olan, özündən əvvəlki Tövratı təsdiq edən müttəqilər üçün doğru yol və nəsihət olan İncili verdik. İncil əhli Allahın onda nazil etdiyi ehkam ilə hökm etsin. Allahın nazil etdiyi ilə hökm etməyənlər əlbəttə günahkarlardır. Ya Muhammed, biz Qur'anı sənə haqq olaraq, özündən əvvəlki kitabı təsdiq edən və onu qoruyan və ya onların doğruluğuna şahid kimi indirdik. Sən onların arasında Allahın nazil etdiyi Qur'an ilə hökm et. Sənə gələn haqdan ayrılıb onların nəfslərinin istəyinə uyma. Sizin hər biriniz üçün bir şəriət və bir yol təyin etdik. Əgər Allah istəsəydi, sizi vahid bir ümmət edərdi. Lakin bu müxtəliflik Allahın verdikləri ilə sizi imtihan etməsi üçündür. Elə isə yaxşı işlər görməkdə bir-birinizi ötməyə çalışır. Hamınızın axır dönüşü Allahadır. Allah aranızda ixtilaf doğuran məsələlər barəsində sizə xəbər verəcəkdir. O halda onların arasında Allahın nazil etdiyi kitabla hökm et. Onların nəfslərinin istədiyinə uyma. Allahın sənə nazil etdiyinin bir qismindən səni tovlayıb, yayındıra biləcəklərindən ehtiyat edib, özünü onlardan gözlə. Əgər onlar bu hökmlərdən üz döndərsələr, bil ki, Allah onları bəzi günahlarına görə müsibətə düçar etmək istəyir. Doğrudan da insanların çoxu Allahın itaətindən çıxmış fasiqlərdir. Onlar cahiliyyət dövrünün hökmünü mü istəyirlər? Tam qənaət sahibi olan bir cəmaat üçün Allahdan daha yaxşı hökm verə bilən kimdir? Ey iman gətirənlər! Yahudi və xaçpərəstləri özünüzə dost tutmayın. Onlar bir-birinin dostudular. Sizdən kim onlarla dostluq eləyərsə, o da onlardandır. Allah zalim tayfanı düz yola yönətməz. Ona görə də qəlblərində nifaq xəstəliyi olanları Yahudi və xaçpərəstlərin içində vurnuxan və bizə bir fəlakət üz verməsindən qorxuruq deyən görərsən. Amma ola bilsin ki, Allah möminlərə bir zəfər gətirsin və öz tərəfindən elə bir iş qursun ki, münafiqlər ürəklərində gizlətdikləri küfr və nifaqdan peşman olsunlar. İman gətirənlər isə deyəcəklər, sizinlə birlikdə olacaqları barədə Allaha yalandan möhkəm and içən kəslər bunlar mıdır? Onların bütün əməlləri puça çıxdı və zərər çəkənlərdən oldular. Ey iman gətirənlər! Sizdən hər kəs dinindən dönsə, bilsin ki, Allah onun yerinə elə bir tayfa gətirər ki, Allah onları, onlar da Allahı sevərlər. Onlar möminlərə qarşı mülayim, kafirlərə qarşı isə sərt olur. Allah yolunda vuruşar və heç kəsin tənəsindən qorxmazlar. Bu, Allahın lütfüdür. Onu istədiyinə verər. Allah lütfü ilə genişdir. O hər şeyi biləndir. Sizin haminiz ancaq Allah, onun peyğəmbəri və iman gətirənlərdən o kəslərdir ki, namaz qılır və rükuda olduqları halda zəkat verirlər. Hər kəs Allahı, onun peyğəmbərini və iman gətirənləri özünə dost tutsa, hər iki dünyada işləri yaxşı gedər. Şübhəsiz ki, qələbə çalanlar məhz Allahı özünə hami
və dost seçən şəxslərdir. Ey iman gətirənlər! Sizdən əvvəl kitab verilmiş olanlardan dininizi oyuncaq hesab edənləri və kafirləri özünüzə dost tutmayın. Əgər möminsinizsə, Allahdan qorxun. Siz bir-birinizi namaza çağırdığınız zaman, onlar onu oyuncaq sayarlar. Bu, onların anlamaz bir tayfa olmalarındandır. Ya Muhammed, de, ey kitab əhli, bizdən xoşunuz gəlməməyiniz yalnız bizim Allaha, bizə nazil edilənə və bizdən daha əvvəl nazil edilənlərə inanmağımıza və sizin əksəriyyətinizin fasik olmasına mı görədir? De, Allah yanında cəza etibarilə bundan daha pisini sizə xəbər verimmi? Allahın lənətlədiyi, qəzəbləndiyi, özlərini meymunlara, donuzlara və şeytanlara ibadət edənlərə döndərdiyi şəxslər mövqecə daha pis və doğru yoldan daha çox azanlardır. Münafiqlər sizin yanınıza gəldikləri zaman, biz iman gətirdik deyirlər. Halbuki onlar sizin hüzurunuza ürəklərində gizlətdikləri küfrlə daxil olmuş, küfrlə də çıxıb getmişlər. Allah onların gizlətdiklərini özlərindən daha yaxşı bilir. Onların bir çoxunu günah işləməyə, düşmənçilik etməyə və haram yeməyə tələsən görərsən. Onların gördüyü işlər necə də pisdir. Kaş onların din alimləri və fəqihləri onlara günah söyləməyi və haram yeməyi qadağan edeydilər. Onların törətdiyi əməllər necə də pisdir. Yahudilər dedilər, Allahın əli bağlıdır. Bu dedikləri sözə görə onların öz əlləri bağlandı və lənətə gəldilər. Xeyr, Allahın əlləri açıqdır. O kərimdir, səxavətlidir. İstədiyi kimi lütf və ehsan edər. Rəbbindən sənə nazil edilən Qur'an onlardan bir çoxunun yalnız küfrünü və azğınlığını artıracaqdır. Biz onların arasına qiyamət gününə qədər davam edəcək düşmənçilik və kin saldıq. Onlar müharibə alovu yandırdıqca Allah onu söndürər. Onlar yer üzündə fitnə fəsad törətməyə çalışarlar. Allah isə fitnə fəsad törədənləri sevməz. Əgər kitab əhli Muhammed Peyğəmbərə və Qur'ana iman gətirsələr, Allahdan qorxaraq pis əməllərdən çəkinsələr, biz sözsüz ki, onların günahlarının üstünü örtər və özlərini də neyməti bal olan nəyim cənnətlərinə daxil edərik. Əgər onlar Tövrata, İncilə və Rəbbi tərəfindən özlərinə nazil edilən ilahi kitabların sonuncusu olan Qur'ana düzgün əməl etsəydilər, onlar həm başları üstündə, həm də ayaqları altında olan nemətlərdən yiyərdilər. Onların arasında İslam dininə qarşı heç bir ədavət bəsləməyib, onun müqəddəsliyini etiraf edən bir cəmaat vardır. Lakin onların çoxsunun gördüyü işlər necə də pisdir. Ya Peyğəmbər, Rəbbin tərəfindən sənə nazil ediləni təbliğ et. Əgər bunu etməsən, Allahın sənə həvalə etdiyi elçilik, Peyğəmbərlik vəzifəsini yerinə yetirmiş olmazsan. Allah səni insanlardan qoruyacaq. Həqiqətən, Allah kafir cəmaatı düz yola yönəltməz. De, ey kitab əhli, Tövrata,
İncil və Rəbbiniz tərəfindən sizə nazil edilmiş olana düzgün əməl etmədikcə, siz Allah yanında məqbul, dini baxımdan doğru olan heç bir şey üzərində deyilsiz. Rəbbin tərəfindən sənə nazil edilən Qur'an onlardan bir çoxunun yalnız azğınlığını və küfrünü artıracaqdır. Elə isə kafir tayfanın halına acıma. Şübhəsiz ki, iman gətirənlərdən, Yahudilərdən, Sabiilərdən və xaspərəslərdən, Allah və axirət gününə inanıb yaxşı iş görənlərin heç bir qorxusu yoxdur və onlar qəm-qüssə də görməzlər. Biz İsrail oğullarından əhd almış, onlara peyğəmbərlər göndərmişdik. Hər dəfə bir peyğəmbər onların yanına, ürəklərinə yatmayan bir hökmlə gəldikdə, həmin peyğəmbərlərin bir qismini yalançı hesab edər, bir qismini də öldürərdilər. Və elə hesab edərdilər ki, bunun müqabilində özlərinə heç bir bəla üz verməyəcəkdir. Onlar kör və kar oldular. Haqqı görməkdən və eşitməkdən aciz qaldılar. Sonra Allah onların tövbələrini qəbul etdi. Bundan sonra onların bir çoxu yenə haqqı görməz və eşitməz oldu. Allah onların nə etdiklərini görəndir. Şübhəsiz ki, Allah Məryəm oğlu Məsihdir deyənlər kafir oldular. Halbuki İsa belə demişdi: Ey İsrail oğulları, mənim də, sizin də Rəbbiniz olan Allaha ibadət edin. Allaha şərik qoşana Allah şübhəsiz ki, cənnəti haram edər. Onun düşəcəyi yer cəhənnəmdir. Zalimlərin heç bir köməkçisi yoxdur. Allah üçün üç ilahinin üçüncüsüdür deyənlər əlbəttə kafir olmuşlar. Halbuki bir olan Allah'tan başqa heç bir tanrı yoxdur. Əgər onlar dediklərinə son qoymasalar, onlardan kafir olanlara şübhəsiz ki, şiddətli bir əzab üz verəcəkdir. Məgər onlar Allaha tövbə edib ondan bağışlanmalarını istəməyəcəklər? Axı Allah bağışlayandır, rəhmədəndir. Məryəm oğlu Məsih ancaq bir peyğəmbərdir. Ondan əvvəl də peyğəmbərlər gəlib getmişdir. Onun anası isə çox pak, Allahın hökmlərini sidq ürəkdən təsdiq edən bir qadın idi. Onların hər ikisi adi insanlar kimi yemək yeyərdi. Gör biz ayələri onlara necə başa salırıq. Onlar bu ayələrdən gör necə üz çevirirlər. De, Allahı qoyub sizə nə bir zərər, nə də bir xeyir verən şeylərə mi ibadət edirsiniz? Halbuki Allah hər şeyi eşidəndir, biləndir. De, ey kitab əhli, dininizdə haqsız yerə ifrata varmayın. Əvvəlcə yolunu azmış, bir çoxlarını da azdırmış və doğru yoldan çıxarmış bir tayfanın nəfsinin istəklərinə uymayın. İsrail oğullarından kafir olanlara həm Davudun, həm də Məryəm oğlu İsa'nın dili ilə lənət oxundu. Bu, onların üsyan etmələrinə və həddi aşmalarına görə idi. Onlar etdikləri pis əməldən əl çəkmirdilər. Və ya onlar bir-birini etdikləri pis əməldən çəkindirmirdilər. Onların gördükləri iş necə də pis idi.
Onların bir çoxunun kafirlərlə dostluq etdiyini görürsən. Gör nəfslərinin əvvəlcədən onlar üçün hazırladığı şey necə pisdir ki, Allahın onlara qəzəbi tutmuşdur. Onlar əbədi əzaba düçar olanlardır. Əgər onlar Allaha, Peyğəmbərə və ona nazil olana inansaydılar, kafirləri özlərinə dost tutmazdılar. Lakin onların çoxu itaətdən çıxmış fasiqlərdir. Ya Muhammed, Yahudiləri və müşrikləri, iman gətirənlərin ən pis düşməni, biz xaçpərəstik deyənləri isə onların ən yaxın dostu görəcəksən. Bu, onların içində keşiş və rahiblərin olması və onların özlərini yuxarı tutmalarına görədir. Peyğəmbərə nazil olanı dinlədikləri zaman, haqqı bildikləri üçün onların gözlərinin yaşla dolduğunu görürsən. Onlar belə deyirlər. Ey Rəbbimiz, biz iman gətirdik, bizi haqqa şahid olanlarla bir yerə yaz. Rəbbimizin bizi əməl-i salih cəmaatla birlikdə cənnətə daxil etməsini umduğumuz halda, biz nə üçün Allaha və bizə haqdan gələnə inanmayaq? Allah da bu sözlərinə görə onlara ağacları altından çaylar axan cənnətlər əta etdi. Onlar orada əbədi qalacaqlar. Yaxşı işlər görənlərin mükafatı budur. Kafir olub, ayələrimizi yalan hesab edənlər isə cəhənnəmlikdirlər. Ey iman gətirənlər! Allahın sizə halal buyurduğu pak neymətləri özünüzə haram etməyin və həddi aşmayın. Doğrudan da Allah həddi aşanları sevməz. Allahın sizə verdiyi ruzidən halal və təmiz olanını yeyin. İnandığınız Allahdan qorxun. Allah sizi bilmədən səhvən içdiyiniz andlarınıza görə cəzalandırmaz. Lakin bilə-bilə və ya qəsdən içdiyiniz andları pozmağa görə cəzalandırar. Belə bir andı pozmağın kəffarəsi, ailənizə yedirdiyinizin orta hesabından 10 yoxsulu yedirdib doyurmaq, yaxud geyindirmək, yaxud da bir kölə azad etməkdir. Bunları etməyə imkanı olmayan şəxs 3 gün dalbadal oruç tutmalıdır. Bu içdiyiniz andların kəffarəsidir. Bununla belə andlarınızı qoruyun, onları pozmaqdan çəkinin. Allah ayələrini sizə belə izah edir ki, bəlkə şükr edəsiniz. Ey iman gətirənlər! Şərab da, qumar da, bütlər də, fal oxları da şeytan əməlindən olan murdar bir şeydir. Bunlardan çəkinin ki, bəlkə nicat tapasız. Şübhəsiz ki, şeytan içki və qumarla aranıza ədavət və kin salmaq, sizi Allahı yada salmaqdan və namaz qılmaqdan ayırmaq istər. Artıq bu işə son qoyacaqsınız. Allaha və Peyğəmbərə itaət edin. Əgər itaətdən boyun qaçırsanız, bilin ki, Peyğəmbərimizin vəzifəsi yalnız Quranı açıq aydın təbliğ etməkdir. İman gətirib, yaxşı işlər görənlərə, pis əməllərdən çəkinib iman gətirdikləri, salih əməllər etdikləri, sonra pis əməllərdən çəkinib iman gətirdikləri, sonra yenə də pis əməllərdən çəkinib yaxşı işlər gördükləri təqdirdə, haram edilməmişdən əvvəl daddıqları şeylərdən ötürü günah tutulmaz.
Allah yaxşı iş görənləri sevər. Ey iman gətirənlər! Allah özünü görmədən gizlində ondan qorxanları ayırt etmək üçün sizi əllərinizin və mizraqlarınızın çata biləcəyi bir ovla imtihan edəcəkdir. Bundan sonra həddi aşanı şiddətli bir əzab gözləyir. Ey iman gətirənlər! İhramda olarkən əti yeyilən heyvanları öldürməyin. Sizdən ovu qəsdən öldürən hər bir kəsin boynuna cəza və ya kəffarə düşür. Onun cəzası içərinizdən olan 2 ədalətli şəxsin hökmü ilə öldürdüyünə bənzər. Onun qiymətinə bərabər bir heyvanı Kəbəyə çatası qurban etmək, kəffarəsi isə gördüyü işin zərərini, acısını datsın deyə öldürdüyü heyvanın dəyəri müqabilində yoxsullara yedirtmək, yaxud ona bərabər hərəsi üçün bir gün olmaq şərti ilə yedirəcəyi yoxsulların sayı qədər oruç tutmaqdır. Allah keçmişdə olanları bağışlamışdır. Hər kəs bundan sonra belə bir iş görsə, Allah ondan intiqam alır. Allah yenilməz qüvvət, intiqam sahibidir. Sizin üçün bir dolanacaq vasitəsi olsun deyə, dəniz ovu və onu yemək sizə də, səfərdə olanlara da halal edildi. İhramda olduğunuz müddətdə isə, quruda ov etmək sizə haram buyurulur. Hüzuruna toplanacağınız Allahdan qorxun. Allah, Beytül Həram olan Kəbəni, haram ayı Zilhiccəni, Kəbəyə gətirilən boyunları bağsız və bağlı qurbanları, insanların dini və dünyəvi işlərinin düzəlib sahmana düşməsi üçün bir yol müəyyən etdi. Bu ona görədir ki, Allahın göylərdə və yerdə nə varsa, hamısını bilməsini, özü də Allahın hər şeyi layiqincə bilməsini siz də biləsiniz. Bilin ki, Allahın əzabı şiddətlidir və Allah bağışlayandır, rəhm-edəndir. Peyğəmbərin üzərinə düşən vəzifə isə ancaq Allahın əmrlərini insanlara təbliğ etməkdir. Allah üzə çıxartdıqlarınızın və gizlətdiklərinizin hamısını bilir. Ya Muhammed, de, ey insan, haram şeyin çoxluğu xoşuna gəlsə belə, haramla halal bir ola bilməz. Ey ağıl sahibləri, Allahdan qorxun ki, nicat tapasınız. Ey iman gətirənlər, sizə bəlli olunca qanınızı qaraldacaq şeylər barəsində soruşmayın. Əgər onlar haqqında Quran nazil edildikdə soruşsanız, onlar sizə aydın olar. Lakin pis vəziyyətdə qalar və kədərlənərsiniz. Allah onları indiyə qədər verdiyiniz bu cür suallara bağışladı. Allah bağışlayandır, həlimdir. Bəndələrinə əzab verməkdə tələsən deyildir. Sizdən əvvəl bir tayfa belə lüzumsuz şeyləri soruşmuş, sonra da buna görə onlara aid olan hökmləri inkar edib yerinə yetirmədikləri üçün kafir olmuşdur. Bəhirə, sahibə, vəsilə və haminin heç birisini Allah qanunu buyurmamışdır. Lakin kafirlər Allaha qarşı yalan uydurdular. Kafirlərə uyan cəmaatın əksəriyyəti isə bu cür iddiaların Allaha qarşı böhtan, iftira olduğunu dərk etmirlər. Onlara Allahın nazil etdiyinə və Peyğəmbərə tərəf gəlin deyildiyi zaman, atalarımızın getdiyi yol bizə yetər deyə cavab verirlər.
Bəs ataları heç bir şey bilməyib, doğru yolda deyillərsə necə? Ey iman gətirənlər! Nəfslərinizi qorumaq sizin borcunuzdur. Siz doğru yolda olsanız, haqq yoldan azanlar sizə heç bir zərər yetirə bilməzlər. Hamınızın axır dönüşü Allahadır. Allah etdiyiniz əməllər barəsində sizə xəbər verəcəkdir. Ey iman gətirənlər! Sizlərdən hər hansı birinizi ölüm haqladıqda, vəsiyyət vaxtı aranızdan iki ədalətli şəxsi, səfərdə olduğunuz zaman başınıza ölüm müsibəti gəldikdə isə, özünüzdən müsəlman olmayan iki nəfəri şahid tutun. Əgər bu qeyri-müsəlman şahidlərin doğruluğuna şübhə etsəniz, namazdan, əsr ikindi namazından sonra hər ikisini tutub saxlayın və onları andımızı qohumlarımıza belə heç bir qiymətə satmarıq və Allahın şahidliyini gizlətmərik. Yoxsa şübhəsiz ki, günahkarlardan olarıq deyə Allaha and içdirin. Əgər bu qeyri-müsəlman şahidlərin yalan yerə and içmək və yalandan şəhadət verməklə günah qazandıqları bəlli olsa, o zaman onların yerini həmin şahidlər tərəfindən haqsızlığa məruz qalmış varislərdən ölənə daha yaxın olan başqa iki nəfər tutar. Onlar həqiqətən bizim şahidliyimiz onların hər ikisinin şahidliyindən daha doğrudur. Biz yalandan and içib həddi aşmadıq. Əks təqdirdə biz şübhəsiz ki, zalimlərdən olarıq deyə Allaha and içərlər. Bu hökm əvvəlki şahidlərin şəhadəti olduğu kimi vermələri və andlarının sonradan başqa andlarla rədd edilməsindən qorxmaları üçün daha münasib bir üsuldur. Allahdan qorxun və onu eşidin. Allah fasik qövmü doğru yola yönəltməz. Allah peyğəmbərlərə qiyamət günü belə buyuracaq: Ümmətlərinizi mənim əmirlərimə tabi olmağa dəvət etdiyiniz zaman sizə nə cavab verildi? Onlar isə təvazökarlıq edib, biz heç bir şey bilmirik. Həqiqətən qeybləri bilən ancaq sənsən, deyə cavab verəcəklər. Ya Muhammed, xatırla ki, o gün Allah İsa'ya belə buyuracaq: Ya Məryəm oğlu İsa, sənə və anana neymətimi yadına sal. O zaman səni müqəddəs ruhla qüvvətləndirmişdim. Səni beşikdə olanda da, yetkin çağında da adamlarla danışdırdım. Sənə kitabı, yazıb oxumağı, hikməti, Tövratı və İncili öyrətmişdim. O zaman sən mənim iznimlə palçıqdan quşa bənzər bir şey düzəldib ona üfürürdün. O da mənim iznimlə quş olurdu. Sən mənim iznimlə anadan gəlmə kora və cüzamlı xəstəyə şəfa verir və mənim iznimlə ölüləri dirildirdin. Sən İsrail oğullarının yanına açıq möcüzələrlə gəldiyin zaman, mən onların bəlasını səndən dəf etmişdim. Səni öldürmək istədikdə onlara mane olmuşdum. Onlardan küfrə batanlar isə belə demişdilər: Bu açıq aydın sehirdən başqa bir şey deyildir. Xatırla ki, o zaman İsa'nın 12 əshabəsinə, mənə və Peyğəmbərimə iman gətirin deyə
əmr etmişdim. Onlar isə bizim sənə və Peyğəmbərinə itaətkar kəslər olmağımıza şahid ol deyə cavab vermişdilər. Onu da xatırla ki, o zaman həvarilər demişdilər: Ya Məryəm oğlu İsa, Rəbbim bizə göydən bir süfrə göndərə bilərmi? İsa dedi: Əgər möminsizsə, Allahdan qorxun. Həvarilər demişdilər: Biz istəyirik ki, ondan yeyək, ürəklərimiz sakit olsun. Sənin bizə doğru dediyini bilək və süfrənin göydən enməsi möcüzəsini görməklə sənin peyğəmbərliyinin həqiqiliyinə şahidlik edənlərdən olaq. Məryəm oğlu İsa dedi: Ya Allah, ey bizim Rəbbimiz, bizə göydən bir süfrə nazil et ki, o həm bizim, həm də bizdən sonra gələnlər üçün bir bayram və sənin qüdrətindən bir möcüzə olsun. Bizə ruzi ver ki, sən ruzi verənlərin ən yaxşısısan. Allah buyurdu: Mən onu sizə əlbəttə nazil edərəm. Lakin ondan sonra sizlərdən kim küfrə düşərsə, ona aləmlərdə olanlardan heç kəsə verməyəcəyim bir əzab verərəm. Ya Muhammed, xatırla ki, o zaman Allah belə buyuracaq: Ya Məryəm oğlu İsa, sənmi insanlara Allahla yanaşı məni və anamı da özünüzə Tanrı bilin demişdin? İsa cavabında deyəcək: Sən pak və müqəddəssən. Haqqım çatmayan bir şeyi demək mənə yaraşmaz. Əgər bunu mən demiş olsaydım, sən onu mütləq bilərdin. Sən mənim ürəyimdə olan hər şeyi bilirsən. Mən isə sənin zatında ola bilmərəm. Şübhəsiz ki, qeybləri bilən ancaq sənsən. Mən onlara yalnız sənin mənə etdiyin əmri çatdırıb belə demişəm: Mənim də, sizin də Rəbbiniz olan Allaha ibadət edin. Nə qədər ki, onların arasındaydım, onlara şahid mən idim, onları belə nalayiq hərəkətlər etməyə qoymurdum. Sən məni göyə qaldırıb, dərgahına qəbul etdikdən sonra, onlara nəzarətçi özün oldun. Yalnız sən hər şeyə şahidsən. Əgər onlara əzab versən, şübhə yoxdur ki, onlar sənin qullarındır. Əgər onları bağışlasan, yenə şübhə yoxdur ki, sən yenilməz qüvvət, hikmət sahibisən. İstədiyim bəndəyə əzab verməyə, istədiyini bağışlamağa və hər hansı bir məsələni hakimanə həll etməyə qadir olan ancaq sənsən. Allah buyurdu: Bu elə bir gündür ki, düz danışanlara düzlükləri fayda verər. Onları ağacları altından çaylar axan cənnətlər gözləyir.
onlar orada əbədi qalacaqlar. Allah onlardan, onlar da Allahdan razıdırlar. Bu möminlər üçün böyük qurtuluşdur. Göylərin, yerin və onlarda olan hər şeyin hökmü Allaha məxsusdur. Allah hər şeyə qadirdir.